Viyana'da keçirilən hərbi təhlükəsizlik və silahlar üzərində nəzarət məsələləri üzrə danışıqlarda Rusiya nümayəndə heyətinə başçılıq edən Konstantin Gavrilov Britaniyaya xəbərdarlıq edib. RIA Novosti xəbər verir ki, Gavrilov krallığa məxsus Defender hərbi gəmisinin Qaradənizdə Rusiyanın ərazi sularına daxil olmasını əsas gətirərək, belə halın təkrarlanacağı təqdirdə hədəfin vurulacağını bildirib. Qeyd edək ki, məsələ ilə əlaqədar Rusiya Xarici İşlər Nazirliyi Britaniyaya nota verib. Buna cavab olaraq, qarşı tərəf hərbi gəminin Rusiyanın su sərhədlərini pozmadığını və Ukrayna ərazi sularında hərəkət etdiyini bəyan edib.